İkinci Azərbaycan kənd investisiya layihəsi çərçivəsində Lənkəran və Masallı rayonlarında müasir cücə sexləri istifadəyə verilib. Məqsəd kənd yerlərində yaşayan sakinlərin məşğulluğunu təmin etmək və yerli toyuq cinslərini yetişdirməkdir. Layihə rayon mərkəzindən 8 kilometr aralıqda yerləşən Çaxırlı icması ərazisində reallaşdırılıb. Eni 8 metr, uzunluğu 22,6 metr olan inqubator sex üçün 5 otaqlı bina tikilib. Həyətdə 2 tonluq su çəni estakada ilə birlikdə quraşdırılıb. Sanitar qovşağı və çirkab quyusu tikilib. Bina həmçinin elektrik generator ilə təmin olunub. Binanın daxilində bir dəfəyə 5120 cücə istehsal edən, hər birinin 1280 yumurta tutumlu olan 5 inqubator şkafı yerləşdirilib. Mütəxəssislərimiz hesablayıblar ki, gəlir gətirən layihələrin İqtisadi gəlirliliyi qoyulan investisiyadan 15 dəfə çoxdur. Bu layihələrin əhəmiyyəti ondan ibarətdir ki, bir tərəfdən insanların gəliri artacaq, digər tərəfdən isə daha çox yerli cinslərin çoxaldılması, istifadəsi daha da artacaq. Eyni layihə Lənkəran rayonunun Separadi kəndində də reallaşdırılıb. Sex hər ay icma sakinlərindən 18 qəpik dəyərində 9600 yumurta qəbul etməklə və istehsal olunan sağlam cücələri icma üzvlərinə 4 qəpiyə satacaq. Yekun nəticədə icma istehsal sahəsini yaratmaqla öz bazarını quracaq. Xərclər azaldılacaq və icma inkişafı üzrə özünü daha da təkmilləşdirəcək. Bir də yaxında alıram burada cəni, şərfəlidir, həm də keyfiyyətlidir. Onu ya burada alıram, da başqa yerə gedib ehtiyac olmur ki, sağlam cücələrdir. Allahım istifadə etsin. Açılış mərasimində çıxış edən kənd sakinləri ölkədə aparılan uğurlu iqtisadi inkişafdan söz açıblar. Diqqətə çatdırılıb ki, Azərbaycan hökuməti və Dünya Bankının maliyyələşdirdiyi Kənd Təsərrüfatı Nazirliyi yanında kənd təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə dövlət xidməti tərəfindən icra edilən layihə yeni iş yerlərinin açılmasına təkan verəcək və sakinlərin məşğuliyyətini təmin edəcək.